Gəncə şəhər baş polis idarəsinin Kəpəz rayon polis idarəsi əməliyyatçılarına şəhər sakini Arzu Kərimovun üzərində odlu silah gəzdirməsi ilə bağlı əməliyyat məlumatı daxil olub. Daxil olan məlumat əsasında əməliyyat axtarış tədbirlərinə başlayan polis əməkdaşları Nizami Safxozu adlanan ərazidə həmin şəxsi saxlamağa müvəffəq olub. Arzu Kərimovun üzərindən bir ədəd müvafiq sənəd olmayan qundağı və lüləyi kəsilmiş atəşə yararlı tüfəng, həmin tüfəngə məxsus 3 ədəd patron və 1 ədəd kağız bükümdə ümumi çəkisi 1,64 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkar olunaraq götürülüb. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində Arzu Kərimovun şəhər ərazisindəki fərdi yaşayış evinə də baxış keçirilib. Fərdi yaşayış evinin ya həyətyanı sahəsindən üzərindən aşkar edilən ov tüfənginin lüləsi və qundağı, yataq otağından isə ümumi çəkisi 406 qram narkotik vasitə olan qurudulmuş marixuana aşkar edilərək götürülüb. Aşkar edilən maddi sübutlar aidiyyat üzrə ekspertizə təqdim edilib, faktla bağlı araşdırmalar davam etdirilir. Saxlanılan Arzu Kərimov odlu silahı bir müddət əvvəl zibillikdən tapdığını deyib. Narkotik vasitəyə gəlincə o marixuananı şəxsi istifadəsi üçün saxladığını bildirib. Dəsmalın arasında gördüm nəsə var. Açdım ki silah. Gətdim evə qundayını zadı kəsdim. Qundayını məhlədə gizlətdim. Özünü də qoydum evə. Bu gün də nəsə istədim, götürəm, aparam, başqa yerə gizlədəm, başqa yerə gizlətmək istəyəndə Salxoz Nizami qrubunda dairəsində polis əməkdaşları saxlatdılar, üstümə axtarış zamanı silah çıxdı. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. İstintaq araşdırmaları davam etdirilir.